O, Əfqanıstanda təlim misyonunu yerinə yetirmək üçün ittifaqın kifayət qədər qüvvəyə malik olacağını söyləyib. Stoltenberg birliklərin döyüş əməliyyatları təşkil etməyəcəyini, sadəcə xüsusi təyinatlı qüvvələr yetişdirmək və müharibələr ərzində zəifləmiş ölkənin hava qüvvələrini yenidən qurmaq üçün Əfqan əmniyyət qüvvələrinə yardım və təlim verilməsinə kömək edəcəklərini bildirib. Stoltenberg Qətər və Birləşmiş Ərəb Əmirliklərinin də bölgəyə birlik göndərəcəyi haqqında məlumat verib.